Salam əziz müəllimlər, axşamınız xeyir olsun, hər birinizi salamlayıram. Bu günlərim sizlərlə daha bir onlayn dərsdə bir yerdəyik. Bu günlərim sizlərlə biz STATCAN əsasları bölməsinin testlərinə baxacaq. Bildiyimiz kimi, keçən dərs mən sizlərə STATCAN əsasları bölməsinin nəzəri izahını təqdim eləmişdim. Bu günlərim isə həm din test toplusundan, həm də güvən test toplusundan sizdən gələn suallara baxacaq. Daha çox çalışacağım ki, çətinliyi nisbətən artırılmış və uduzlu məsələlərə yer ayıraq ki, bu, hər birimiz üçün öyrədici olsun və videonu izləyən hər bir müəllim bu videodan əsas odur ki, nəsə öyrənə bilsin. Belə, elə isə gəlin, vaxt itirmədən biz testlərə başlayaq. Birinci başlayacağım sizlərlə DİM test toplusundan. Deməli, DİM test toplusundan başlayırıq birinci 79 nömrəli məsələ. Deməli, birinci qeyd edeyim. DİM test toplusuna baxırıq. 76 nömrəli məsələyə baxaq. Deməli, 76 nömrəli məsələdə bizə nə deyir? Çəkisi 100 Newtona bərabər olan bir cins kub üfüqi müstəvi üzərindədir. Kubu çevirmək üçün onun üst kənar tiblərindən birinə üfüqi istiqamətdə təsir edən qüvvəni hesablayın. Gəlin məsələyə ümumi bir mənada yanaşaq və onun bir fiziki izahını verməyə çalışaq. Deməli, bu bizim üfüqi müstəvimizdir, düzdürmü? Üfüqi müstəvi üzərində deyir ki, çəkisi 100 Newton olan bir bildiz kub var. Bu da bizim olsun kubumuz. Aha, kubun çəkisində verib bizə nə? 100 Newton. P bərabərdir 100 Newton. Kubu çevirmək üçün onun üst kənar tillərindən birinə üfüqi istiqamətdə təsir edən qüvvəni hesablayır. Deməli, mən bu kubu, məsələn, hər hansı bir təpə nöqtəsi ətrafında, məsələn, o təpə nöqtəsi ətrafında çevirmək istəyirəm, düzdürüm? Bunun üst tillərindən birinə üfüqi istiqamətdə tətbiq olunacaq qüvvəni nədir? Məndən soruşur. Deməli, gəlin məsələyə ümumi mənada baxaq. Tam mərkəzdən kubun çəkisini qeyd edirəm. Kubun çəkisini, kubun ağırlıq kütlə mərkəzindən aşağı doğru göstərirəm. Nəyə bərabərdir? 100 Newtona bərabərdir, düzdürmü? Aha, digər tərəfdən kubdan danışdığımız üçün bütün tillər nəyə bərabərdir? Məsələn, A-ya bərabərdir, düzdürmü? Aşağı tırda A-ya bərabərdir mi? Digər tərəfdən biz bilirik ki, çəki, yəni ağırlıq qüvvəsi tam mərkəzdən tətbiq olunduğu üçün aşağı tiri yarıya böləcəkdir, düzdürmü? Onda bu məsafə olacaqdır nə? A bölü 2. Bu məsafə olacaqdır nə? A bölü 2. Aha. Belə. Aha, indi bizə lazımdır ki, bu kubu o nöqtəsi ətrafında çevirmək üçün hansı minimal qüvvəni biz tətbiq etməliyik? Yəni, kubu bu nöqtə ətrafında sanki mən yenəmədən çevirməliyim. İndi burada bəzilərinizə bəlkə sual yarana bilər. Bu sualı mən dərs keçən zaman müəllimlərə sual verirlər. Deyirlər, müəllim, axı burada kuba reaksiya qüvvəsinə təsir edir dayaq tərəfindən. Nəyə görə onu göstərir? Bax, bu sualı bir özünüzdə düşünün. Hətta yaxşı olar ki, videonu izləyən an, düşünün ki, Namiq müəllim nəyə görə burada reaksiya qüvvəsini qeyd eləmədi? Əslində, reaksiya qüvvəsi olmalıdır. Düşünün və cavabı tapmasanız videonu yenidən play düyməsinə vurun və ardını izləyin. Əslində, bəli, doğrudur. Burada kuba reaksiya qüvvəsinə təsir edəcəkdir. Sadəcə olaraq fərq ondan ibarətdir ki, mən hansı an üçün məsələyə baxıram, o an üçün məsələyə baxıram ki, artıq kubu tətbiq etdiyim bu F qüvvəsinin təsiri altında yavaş-yavaş səhtdən eğir qalxmağa doğrudur. Yəni, artıq yavaş-yavaş səhtdən qalxır. Yəni, sadəlik üçün belə düşünə bilərsiniz. Düşünün, bu mənim kubumdur. Səhtdə sükunətdə olanda reaksiya qüvvəsi nedir? Bax belə, tutaq ki, bunu da böyük çəkək. Reaksiya qüvvəsi endir, düzdürmü? Artıq fikir verin, mən bunu səhtdən yavaş-yavaş qaldırdıqca, düzdürmü? Səhtdən yavaş-yavaş qaldırdıqca, reaksiya qüvvəsini də yavaş-yavaş yenəcək, sağa doğru sürüşəcəkdirmi? Nəyə görə sağa doğru sürüşür? Artıq mənim bu kubum səhtdən yavaş-yavaş, yəni bu O nöqtəsi ətrafında yavaş-yavaş dönməyə başladıqca, kubun bax-bax bu sol tərəfi, bu hissələri yavaş-yavaş səhtdən əlir, təzyiq göstərməməyə başlayacaqdır. Sükunət halında bütün hissələr təzyiq göstərir, amma artıq kub yavaş-yavaş fırlanmağa başlayırsa, artıq bu fırlanma nöqtəsindən kənar nöqtələrin artıq səhtə göstərdiyi təzyiq qüvvələrinə olacaqdır, sıfır olacaqdır. Ona görə də kub tərəfindən səhtə təzyiq qüvvəsi olmadığından səhtə əks istiqamətdə reaksiya verməyəcəkdir. Və ən pik anda, yəni kub artıq da belə deyək, O nöqtəsi ətrafında fırlanmağa başlayan anda deməli artıq kubun O nöqtəsindən kənarda qalan bax bu hissəsi deməli artıq səhtdə təzyiq qüvvəsi göstərmir. Deməli onda burdan elə nəticə çıxır ki, kub tam fırlanan anda, yəni O nöqtəsi ətrafında tam fırlanan anda yalnız hansı nöqtədən səhtdə təzyiq göstərəcəkdir? Yalnız O nöqtəsindən göstərəcəkdir. Ona görə də kubun fırlanma anı üçün, yəni O nöqtəsi ətrafında fırlanma anı üçün
ona tətbiq olunan reaksiya qüvvəsini göstərəndə artıq mən bax O nöqtəsindən göstərməliyəm. Reaksiya qüvvəsi artıq baxın O nöqtəsində olacaqdır. Bunu göstərək. Bu da olacaq reaksiya qüvvəmiz. Düzdür mü? İndi gəlin O nöqtəsindən nəzərən momentlər təlimini yazaq, yəni kubun fırlanma şərtini. Bilirik ki, O nöqtəsi ətrafında F qüvvəsi kubu nə edir? Bax, bu istiqamətdə sağa dəqrəb istiqamətdə fırlatmağa çalışacaqdır. P qüvvəsi də sağa dəqrəbin əksi istiqamətdə fırlatmağa çalışacaqdır. Bəs N reaksiya qüvvəsinin O-ya nəzərən momenti var mı? Xeyr. Çünki N qüvvəsi hardan keçir? Fırlama nöqtəsindən keçir. Düzdür mü? Ona görə də çox vaxt məsələlərdə N qüvvəsini göstərmək lüzum olmur. Amma mən artıq ömrümü olaraq, fiziki olaraq izahını verdiyimdən bu hissəsinə də toxundum. Sizlər üçün maraqlı gələcəyini düşünərək. Onda deməli, N-in, belə deyək, O nöqtəsində nəzərən momenti 0 olduğundan, O nöqtəsində nəzərən 2 qüvvənin momentlərini yaza bilərəm. Momentlərin bərabərliyindən, yəni F qüvvəsinin momenti bərabər olmalıdır. Kubun çəkisinin O nöqtəsində nəzərən momentinə. F qüvvəsinin momentinə olacaqdır. F vurulsun, F-in O dayaq nöqtəsindən qolu nəyə bərabərdir? Kubun tilinə bərabərdir, yəni A-ya bərabərdir. M2 momenti də P çəkisinin momenti olacaqdır. Yəni, P vurulsun, bəs P-nin qolu nəyə bərabərdir ayaqdan? A böl 2-yə bərabərdir. Buradan A-lar ixtisar gedir və F bərabərdir, P böl 2 bərabərliyini almış oluruq. Deməli, onda kubu O nöqtəsi ətrafında fırlatmaq üçün lazım olan minimal qüvvə onun çəkisinin yarısına bərabərdir. Bizim şərtdə də çəkini nə verir bizə? 100 Newton verdiyindən o da elə burada nəzərə alsaq olacaqdır nə? 100 bölünsün 2, yəni 50 Newton. Cavabımız olacaqdır, 50 Newton. Ümid edirəm, məsələ tam olaraq sizlərə aydın oldu. İndi keçirəm növbəti məsələyə. Buranı silək. Növbəti məsələmiz isə topluda olacaq 79 nömrəli məsələ. 79 nömrəli məsələ. 79 nömrəli məsələdə bizə nə deyir? Dayaq üzərinə qoyulmuş 100 kg kütləli tirin tarazlıqda olması üçün F qüvvəsi modulu nə qədər olmalıdır? Deməli, gəlin məsələnin birinci şəklini çəkək. Bu bizim dayaq nöqtəsidir. Bu bizim çubuğumuzdur. Bu şəkildə verib. Deməli, sol tərəfdən bir F qüvvəsi tətbiq olunub. Düzdür mü? Buranı verib bizə 25 santimetr. Bu tərəfdə verib bizə 75 santimetr. Deyil, dayaq üzərinə qoyulmuş 100 kg kütləli tirin. Deməli, bu tirin kütləsi nəyə bərabərdir? 100 kg-a bərabərdir. Düzdür mü? Deyil, bu tir tarazlıqdadırsa, bəs bunu tarazlıqda saxlayan F qüvvəsi nəyə bərabər olar? Deməli, müəllim, burada tirin kütləsi nəzərə alınır. Yadınızdadırsa, mən dərs izahında sizlərə qeyd eləmişəm ki, əgər tirin çəkisi, yəni ringin çəkisi nəzərə alınırsa, deməli, onun biz mütləq çəkisini qeyd eləməliyik, yəni ağırlıq qüvvəsini qeyd eləməliyik. Ağırlıq qüvvəsi hara tətbiq olunacaqdır? Bunun tam mərkəzinə. Ümumi uzunluğu 100 cm-dir, düzdür mü? Mən bunu yarıya bölsəm nə olacaq? 50-nin 50-yə. Deməli, onda mən sağ tərəfdən 50 cm məsafəni deyirəm, ayırıram. Buradan 50 cm ayırıb, düzdür mü? İndi tam biraz dəqiq olmaya bilər. 50 cm ayırıb, buradan mən deyirəm, MJ ağırlıq qüvvəsi nədir? Göstərirəm. Artıq onda dayaq nöqtəsindən nəzərən mən momentlər tənliyini yaza bilərəm. Bəli, yaza bilərəm. Yazıram ki, momentlər tənliyinə görə, yəni tarazlıq halı üçün F və MJ qüvvələrinin momentləri bir-birini eləməlidir, tarazlaşdırmalıdır. F qüvvəsinin momenti olacaq F vurulsun. F-in qolu nəyə bərabərdir? Şəkildən göründüyü kimi 25 cm bərabərdir. M2 momenti də MJ-nin momentidir. Yazıram, MJ qüvvəsi, yəni ağırlıq qüvvəsi vurulsun. Bəs ağırlığın qolu nə qədərdir? Təbii ki, ağırlığın qolu tapıramsa, ağırlıq qüvvəsi ilə bu dayaq nöqtəsi arasındakı məsafəni götürməliyəm. Düzdür mü? İmin, baxın məsələyə diqqətlə. Buradan bura qədər cəmi 75-dir. Onun 50-si burada qalıbsa, burada nə qədər qalacaqdır? Təbii ki, 75-dən 50-nin fərqi. Yəni, 25 cm qalacaqdır. Onda MJ-nin qolu olacaqdır nə? 25. Hər tərəfdən 25-də ixtisar etsə, burada mən F qüvvəsini MJ, başqa sözlə, 1000 Newton almış olaraq. Belə, bu da bizim növbəti məsələmiz getdi. Keçək sonra növbəti məsələyə.
Deməli, baxıram 116 nömrəli məsələyə. Baxaq, deyim 116 nömrəli məsələyə. Deməli, 116 nömrəli məsələ də məndən dərslərdə çox soruşulan bir məsələ tiplərindəndir. Gəlin məsələni oxuyaq. Uşaq oyuncağı bir-birinə toxunan eyni sıxlıqlı iki kürədən ibarətdir. Kürələrin radiusları 3 və 6 cm olarsa, sistemin ağırlıq mərkəzi böyük kürənin mərkəzindən hansı məsafədə yerləşir? Deməli, gəlin birinci, biz uşaq oyuncağının kürələrini çəkək. Deməli, uşaq oyuncağının balaca kürəsidir. Bu da uşaq oyuncağının böyük kürəsidir. Aha. Bu şəkildə. Aha. Deyir ki, bizə birincinin mərkəzini O1-dən işarə edirəm. İkincinin mərkəzini O2-dən işarə edirəm. Deyir, birinci radius nə qədərdir? 3 cm-dir. İkinci radius nə qədərdir? 6 cm-dir. Deyir, bu sistem yapışıb elədir ki, bir şəkildə, yəni bir yerdədir. Bu sistemə bir yerdə baxırıb. Deyir, bu o sistemin ağırlıq mərkəzi harada yerləşir. Təxminən birinci məsələyə gəlin, statika bölməsinə verildiyi üçün statikanın, yəni belə deyək də, tarazı şəkillərini tətbiq edək. Ona görə məsələni mən sizə iki üsulla həll edəcəm. Gəlin birinci üsulla tanış olaq. Birinci üsulumuz. Deməli, məntiqlə birinci məsələyə baxsaq, təxminən düşünək görə, sizcə ağırlıq mərkəzi, yəni bu iki sistemin, iki kürənin bir yerdə ağırlıq mərkəzi hara düşər? Belə düşünün də, yəni bir cismin cisimdən danışırıqsa, yəni hər hansı bir cisimdən danışırıqsa, o cismin ağırlıq mərkəzi hansı nöqtədir? Yəni o nöqtədir ki, o nöqtədən mən onu dayaq üzərinə qoysam nədir? Tarazıqda qalar. İndi siz belə təsəvvür eləməyə çalışın ki, bu sistemi hansı nöqtədən bir dayaq üzərinə qoysam sükunətdə qalar. Gəlin düşünək. Fərz edək, kiçik kürənin daxilində bir nöqtədir, düzdürmü? Mən buradan tarazlıqda dayaq üzərinə qoysam, təbii ki, sağ tərəf daha böyük ağır basacağından sağ tərəf salacaq aşağı və tarazlıq pozulacaqdır, düzdürmü? Ona görə də mən dayaq nöqtəsini, yəni belə deyək, sistemin ağırlıq mərkəzi gələk böyük kürənin içərisində bir nöqtədə olmalıdır ki, mən dayaq nöqtəsini ora qoyanda sol tərəf nə qədər yüngül olsa da artıq bir-birini nəsi tarazlaşdırsın. İndi gəlin, artıq biz təsəvvür edərək, yəni bildik ki, dayaq nöqtəsi, yəni ağırlıq mərkəzi böyük kürənin içərisində, yəni daxilində bir nöqtədə olacaqdır. Dayaq nöqtəsini qoydum bura bir yerə. Və şəkildə bizə nə deyir? Deyir, sistemin ağırlıq mərkəzi, yəni dayaq nöqtəsi qoyduğum nöqtə böyük kürənin mərkəzindən hansı məsafədədir? İndi mən dayaq nöqtəsinin böyük kürənin mərkəzindən olan məsafəsinə bunu axtardığım üçün məhsuldur x deyirəm, düzdürmü? Onda burada fikir verin, iki kürənin mərkəzləri arasındakı məsafə radiuslar cəmi olmaq şərti ilə 9 cm deyildi. X bura getdisə, bura nə qədər qalacaq? Təbii ki, qalacaqdır. 9 minus nə? X. Bura da 9 minus X, düzdürmü? Aha. İndi digər tərəfdən mən deyiləm, bu O1 mərkəzindən tətbiq olunan güvəni göstərəcəm. O1 mərkəzi balaca kürənin mərkəzi olduğu üçün buradan tətbiq olunan güvəni olacaqdır. Balaca, yəni O1 mərkəzi kürənin ağırlıq güvəsi. O2 mərkəzindən də tətbiq olunan güvəni olacaqdır. Digər kürənin nədir? Ağırlıq güvəsi. Düzdürmü? Onda fikir verin, mənim məsələm sanki hər hansı bir ring məsələsinə ekvivalent oldu. Həmin o ekvivalent məsələni mən bura çəksəm, bu bizim olacaq dayaq nöqtəmiz. Bunun üzərində mən ringi çəkirəm, düzdürmü? Buradan göstərirəm bir dənə M2J güvəsi, düzdürmü? Aha. Buradan da göstərirəm mən nəyi? Hər hansı bir M2J güvəsi. M2J-nin dayaqdan məsafəsi, yəni qolu nə qədər idi? Bura X idi. Bəs M1J-nin dayaqdan məsafəsi nə qədər idi? Bura da 9 minus X-dir. Aha, link üçün tarazlıq şərtini yaza bilərəm artıq. F1, L1 bərabər F2-L2-yə. M1J vurulsun, qolu nə qədərdir? 9 minus X bərabərdir. M2J vurulsun, onun qolu nə qədərdir? X-a bərabərdirmi? Bəli, buradan J-lər gedirmi? Buradan artıq şeylər gedirsə, artıq kütlələri yaza bilərəm. Digər tərəfdən, kütlə üçün, kütlənin kütləsi nəyə bərabərdir? Yadınıza salaq, kütlə ümumiyyətlə həmişə M bərabərdir O1, düzdürmü? Digər tərəfdən, kütlənin həcmi nəyə bərabərdir? 3-də 4 PL kubu deyilmi? Onda kütlənin kütləsi üçün rho vurulsun, 3-də 4 PL kubu ifadəsini nədir? Yaza bilərəm. Onda təbii ki, bu kütlə radiuslar fərqli olduğu üçün fərqli olacaqdır. M1 kütləsi üçün yaza bilərəm nə? Rho vurulsun, 3-də 4, pi, L1-in kubu, düzdürmü? Vurulsun, 9 minus x, bərabərdir. M2 kütləsi üçün yazıram nə? Rho vurulsun,
3-də 4 pi R2-nin kubu vurulsun nə? X. Düzdür mü? 3-də 4 pi olar, 3-də 4 pi olar, getdi mi? Sol tərəfdə qalır R1-in kubu vurulsun 9 minus X, sağ tərəfdə qalır R2-nin kubu vurulsun X. R1-in kubunu yerinə mən nə yaza bilərəm? R1 nədir? 3 cm deyil. İndi burada baxın, bir dənə qəşək riyazi biciklik işləyəcəyim. Nə edəcəm? R1-i birbaşa 3 kubu yazmayacağım. 3 dənə 3 mühasilə kimi yazıram. 3 vur 3 vur 3 vurulsun 9 minus x bərabərdir. R2-nin kubunda yazıram 6 vur 6 vur 6 vur x. Niyə belə yazdım? İndi biləcəksiniz. Bu 3-dən bu 6 ixtisar gedir, qalır burada 2. Bu 3-dən bu 6 ixtisar gedir, qalır burada 2. Bu 3-dən bu 6 ixtisar gedir, qalır burada 2. Düzdür mü? Onda sol tərəfdə bir dənə qalır 9 minus x. Sağ tərəfdə də qalır bir dənə 8x. 3 dənə 2-ni hasili. Buradan sağ tərəfə çəksəm və tənliyi həll edəsəm, x bərabərdir 1 cm almış olaraq. Bu da olacaq bizim məsələnin həlli. Bu məsələni birinci üsulla həll edib. Bu məsələni iki üsulla dediyim kimi həll etmək olar. İkinci üsul biraz fərqli olacaqdır. Aha. İkinci üsulla bəsləcə həll etmək olar məsələni. Deməli, sistemi təzədən mən burada çəkirəm. Deməli, bu bizim yenə kürələr sistemimizdir. Deməli, bu onun birincinin mərkəzi O1-dir. Bu da ikincinin mərkəzi nədir? O2-dir. Deməli, bunları birləşdirilən düz xətti çəkirəm. Birincinin radiusu 3-dür, ikincinin radiusu dedik nədir? 6-dır. Aha. İkinci isə bu məsələni mənim üçün hazır bir düstur var. O düsturla həll edəcəm. Dərs izahında bu düsturu vermişəm mən sizə. Kütlə mərkəzinin x koordinatı bərabərdir. Bax, belə bir düstur var. M1 vur x1, üstə gəlinsin. M2 vur x2, bölünsün. Mərkəzdə də M1 plus M2. İndi burada M1, M2 nədir? M1, M2 təbii ki, kürələrin kütlələridir. Düzdür mü? Soldakı kütləsi M1, sağdakı M2. X1, X2 də nədir? Həmin o kütlələrin ağırlıq mərkəzlərinin koordinatlarıdır. Təbii ki, burada mən birinci bir dənə koordinat başlanğıcı seçməliyəm. Düzdür mü? Bəs koordinat başlanğıcını harada seçirəm əlində? Yadınızda qalsın. Ağırlıq mərkəzini hansı kürənin mərkəzindən götürür, yəni hesablayayım deyirsə, koordinat başlanğıcını orada seçin. Deməli, məndən soruşur ki, ağırlıq mərkəzinin hardan məsafəsi böyük kürənin mərkəzində olan məsafəsi. Düzdür mü? Ona görə də mən koordinat başlanğıcını bax burada seçirəm. Düzdür mü? O1, O1, O2-ni silim, sizə rahat olsun. Qarışdırmayasınız koordinat başlanğıcı ilə. Aha. Bura olsun bizim O koordinat başlanğıcımız, düzdür mü? X oxunu mən yönəldirəm, bax, bu istiqamətdə sizə rahat gəlməsi üçün X oxunu göstərəm. Bu bizim X oxumuzdur, düzdür mü? Deməli, burada M1 kütləli simləyini ağırlıq mərkəzidir, düzdür mü? Aha, indi gəlin, kütlə mərkəzinin koordinatını biz yazaq, düzdür mü? Digər tərəfdən, mən kütlə üçün bayaq üstür yazmışdır da, rho vurulsun V, yəni rho vurulsun üstə 4 PR kubu. Həmin o ifadəni də burada nəzər alacaq. İndi gəlin, baxaq. İndi bir ifadəni nəzər alaq. Kütlə mərkəzinin koordinatı bərabərdir. Nədir? M1 vurulsun X1, düzdür mü? Əvvəla qarışdırmaq üçün M1-i saxlayıram, mən açmıram. M1 vurulsun. M1 kütləsinin, bu nə idi dedik ki, X1 nə idi? M1 kütləsinin, yəni birinci kütlənin ağırlıq mərkəzinin koordinatı. Birinci kütlənin ağırlıq mərkəzi buradırmı? Seçdiyi bu koordinat oxunda, yəni ədəd oxunda, bunun koordinatı nəyə bərabərdir? 6 üstə gəl 3-dən, nə edəcək? 9 cm. Yəni, M1 vurulsun 9, üstə gəlinsin. İndi ikinci kütlə üçün yazıram. M2 vurulsun, düzdür mü? Aha, bəs M2 kütləli cismin ağırlıq mərkəzi bu seçdiyim koordinat oxunda, yəni ədəd oxunda koordinatı nəyə bərabərdir? Aha, maraqlı bir hissə var, baxın, sıfırın üzərindədir. Bəs əvvəlsə elə mən bunu burada götürməmişəm ki, koordinat başlanğıcını. Elə onu sıfırlamaq üçün götürmüşəm ki, ifadəm çox rahat olsun, düzdür mü? Ona görə də M2 kütləli cismin ağırlıq mərkəzinin bu koordinat oxunda elə koordinatı sıfır olduğundan yazıram, vurulsun sıfır. Aşağıda olacaq nə? M1 plus M2, düzdür mü? Aha. Deməli, M1-in yerinə nə yaza bilərəm mən? M1-in yerinə yaza bilərəm. Bak, yuxarıdakı ifadəni təzədən yazıram. Rho vurulsun 3-də 4 pi R1-in kubu, düzdür mü? Vurulsun neçə? 9. Aşağıda M1 plus M2. Hər iki ifadəni tərəflərimi toplasam, rho vurulsun 3-də 4 pi ifadəsi, hər üçün nədir? Ortaqdır. Ona görə yazıram. Rho vurulsun 3-də 4 pi, məxrəzdə də nə?
R1-in kubu üstə gəlinsin, nə? R2-nin kubu. Aha. Deməli, rol olsun, üstə 4 filər buradan ixtisar edir. Onda kütlə mərkəzinin koordinatı üçün mən nə yaza bilərəm? Yuxarıda qalır 9 R1-in kubu. Aşağıda da nə? R1-in kubu üstə gəlinsin, nə? R2-nin kubu. Bu da oldu bizim son nəticəmiz. Cavabımız budur. İndi gəlin, biz bunu burada nəzərə alaq yerinə qoyaq. 9 vurulsun. R1 nədir? Birinci radiusundan gedir söhbət təbii ki. Doğrudur mu? Aha. Birinci radiusu nəyə bərabərdir? 3 cm, düzdür mü? 9 vurulsun, 3-ün kubu. Düzdür mü? Yəni, bir azam. 3 vur, 3 vur, 3. Aşağıda da nədir? R1-in kubu. R1-in kubu nə deməkdir? 3-ün kubu. Üstə gəlinsin. R2, 6-ın kubu. Aha. Yuxarıda olduğu kimi yazıram hələ ki, 9 vurulsun. Aha. Yazam dərəm nə? Yəni, 3-ün kubu yazıq gəl bunu. 3-ün kubu. Aşağıdan da 3-ün kubunu mötədən farkına çıxartsam, qalır 1 plus, burada nə qalacaqdır? 2-nin kubu, yəni 8. 3-ün kubları buradan ixtisar gedib, 9 bölünsün 9, 1 cm ifadəsini almış olaraq, cavabını almış olaraq. Bu da bizim məsələnin ikinci həllisi olur. Davam edirəm, sonra keçirəm növbəti məsələmizə. Növbəti məsələmiz olacaqdır. Yenə toplumdan 118 nömrəli məsələ. Toplum 118 nömrəli məsələ. Nə deyir bizə? 2 blokdan aşırılmış ipin uclarından 150 qram və 200 qram kütləliklər asılmışdır. Bloklar arasında ipin hansı kütləliyi? Bloklar arasında ipdən hansı kütləliyi kəsmək lazımdır ki, bucağın 90 dərəcə qiymətində sistem tarazidə qalsın. Deməli, bizim sistemi mən çəkirəm. Deməli, gəlin məsələyə ümumi yanaşaq. Buranı mən M1 qeyd edirəm. M1 bərabərdir 150 qram. Buranı mən M2 qeyd edirəm. M2 bərabərdir, nə? 200 qram. Buradan asılan kütləyə də bir M deyirəm. Bu M kütləsi məndən soruşur. Gəlin məlumə, fərz edək, aradakı bucaq 90 dərəcə deyil. Hər hansı bir alfa bucaqdır. Hər hansı bir alfa bucaq üçün məsələni həll edək, onda ümumi hal üçün məsələni tapsaq, deməli 90 dərəcədə onun xüsusi bir hal olacağından cavabı tapmış nədir olacaq. Deməli, baxıram, M1 kütləli cisim buradan ipi hansı qüvvə ilə gəlir aşağı doğru? Öz ağırlığı ilə gəlirmi? Düzdürmü? Aha. Aşağıya doğru ip bu tərəfdən M1J qüvvəsinə neyir aşağı doğru gəlir. Onda deməli, eyni ip olduğundan bu, ipin bu nöqtəsi də, düzdürmü? Yuxarıya doğru M1J qüvvəsinə neyəcəkdir? Gəliləcəkdir. Bax, bu istiqamətdə. Eyni qayda ilə M2 kütləlisində ipi bu istiqamətdə aşağı doğru öz ağırlığı ilə, yəni M2J ilə gəlir. Onda ipin, bax, bu saf tərəf hissəsi də nədir? M2J qüvvəsi ilə nədir? Yuxarı doğru gəliləcək. Doğrudur. Onda tarazlıq olması üçün, tarazlıq olması üçün, deməli, M kütləsinin ağırlığı bu M1J və M2J qüvvələrinin vektorial cəminə bərabər olmalıdır. Yəni, əks istiqamət şərti qorunmaqla təbii ki. Deməli, bu M1J və M2J olan iki qüvvənin, baxa, bəs vektorial cəmin olacaqdır? Belə olacaqdır mı? Bu ikisinin əvəzləyəcəsində mən deyirəm, tutaq ki, bir R qüvvəsi, düzdür mü? Onda deməli, M1J və M2J qüvvələrin əvəzləyəcəsi də gələk bu M2J qüvvəsində nədir, tarazlaşmalıdır ki, düzdür mü? Mənim sistemim tarazlıqda qalsın, doğrudur mu? Onda buradan aşağı doğru təsir edən qüvvədə nə olacaqdır? M2J. Deməli, tarazlıq şərti nə olacaq? M1J ilə M2J-nin əvəzləyəcəsi olan R qüvvəsi, düzdür mü? Yəni, R vektoru burada nədir? M1J vektoruyla. İki qüvvən nə idi? Əvəzləyicisidir, düzdür mü? Onda R vektoru bu ikisi nə olmalı? Cəmi olmalı. Təbii ki, bu da bərabər olmalıdır nəyə? MJ qüvvəsinə. MJ qüvvəsinə bərabər olmalıdır. Aha, gəlin məsələni həll edək. Deməli, R vektoru M1J ilə M2J ilə əvəzləyicisidir mi? Deməli, onda yazıram ki, R qüvvəsi M1J ilə M2J ilə əvəzləyicisidirsə, iki qüvvənin əvəzləyicisi, aradakı bucaq alfa dərəcə olan hal üçün nəyə bərabərdir? Kosinus bar teoremə tapa bilərəm mi? M1J-nin kvadratı üstə gəlinsin. M2J-nin kvadratı
Düzdür mü? Üstə gəlinsin. Nə? İkisinin hasilin ikimizdir. Yəni 2M1J vurulsun, M2J vurulsun, aralarındakı bucağı nəyə qoysunuz? Qoysunuz alfa. Bu da bərabər olmalıdır nəyə? MJ. Düzdür mü? Deməli, bu bizim ümumi halda tənliyimizdir. Hətta mən buradan ümumi halda M kütləsi üçün yaza bilərəm. M nəyə bərabərdir? M1-in kvadratı üstə gəlinsin. M2-nin kvadratı üstə gəlinsin. 2M1 M2 kosinus alfa. Bax belə bir ifadə ola bilər. Düzdür mü? Bu bizim ümumi halda ifadəmizdir. Bizim məsələmizdə isə xüsusi halda aradakı bucağı neçə dərəcə verir? 90 dərəcə vermişdir. Kosinus 90 dərəcə olanda bilir ki 0 dərəcə gəlir, 0 qiymətini alır. Onda bir hissə gedəcəkdir 0-a. Onda mənim kütləm olacaqdır nə? Sadəcə kök altında M1 kvadratı üstə gəlsin nə? M2 kvadratı. Deməli, mənim aslan buradan kütləm ikisində kök altı kvadratlar cəmi olmalıdır, ifadəni çıxartdıq. Onda yerinə qoysam, kök altında 150-nin kvadratı üstə gəlinsin, 200-in kvadratı axtardım, cavabı verəcəkdir. Bu da bilirik ki, 3-4-5-3 bucağının misillərdir. 150 üçün neçə misildir? 50 mislidir, 200 üçün 40 mislidir, o birisi də üçün nədir? Deməli, bu daha doğrusu üçün yox. 50-nin 3 mislidir, 50-nin 4 mislidir, obrisi də 50-nin 5 mislidir, yəni 250-ni verəcəkdir. 250 qram. Bu da oldu bizim növbəti məsələmiz. Keçək sonra topluda növbəti məsələyə. Amma topludan baxıram bu digər ulduzlu bir məsələyə. Deməli, məsələmiz olacaq. Halında sürtünməsiz olaraq mali müstəvi boyunca sürüşür. Deməli, bu birinci disk mali müstəvimizdir. 2H uzunluğu L. Mənim cismim burada. V0 bərabərdir. 0 başlanıq sürəti ilə başlayıb sürüşməyə. Gəlir, ən aşağı nöqtəyə çatanda bir nədir? V1 sürət alır. Məsələn, ən aşağı nöqtəyə bir T1 müddətində çatır. Digər cisim isə hündürlüyü eyni olan, yalnız uzunluğu fərqli olan bir mali müstəvidən sürüşür. Hündürlüyümüz, daha doğrusu da H'dır. Burada da H'dır. Deməli, burada başlayır sürüşməyə. Yenə başlanma sürəti bunun 0-dır. Sürüşür, aşağıya gəlir. Məsələn, hər hansı bir V2 sürət alacaqdır. Məsələn, bu da gəlir, hər hansı bir T2 müddətində yerə çalır. Bizdən soruşur ki, mali müstəvi üzrə hərəkətdə cisimlərin hərəkət müddətləri və son sürətləri üçün hansı ifadə, yəni münasibət olur? Aha, getdi. Deməli, məsələyə gəlinlə başına yanacaq. Birinci gəlin, son sürətləri mübahisə edir. Son sürətlər üçün, düzdür, müxtəlif üsullarla həll etmək olar. Amma son sürətlər üçün burada maraqlı bir həll üsulu deyəcəm. Düzdür, enerjinin saxlanma qanunu nə deyəcəm həll üsulunu? Əslində, enerjinin saxlanma qanunu bu burada keçirilmir. Çünki enerji bölməsi statikadan sonra gəlir. Əslində, abitrinti zahir edəm, abitrinti bilmir enerji nədir. Ona görə də abitrinti lazım ki, kinematik həll üsulu. Amma kinematik həll üsulu geniş olacağından, yəni uzun gedəcəyindən, inşallah vaxt olar bir dəfə onu da izah edərəm. İndi vaxtımız olmadığından, mən daha çox müəllimlərə xitabən bu videonu paylaşacağımdan, ona görə daha səliqəli və daha qısa, sambalı bir həll üsulu təqdim edəcəm ki, vaxt itkisi olmadan tez məsələni həll edəsin bizim üçün. Deməli, mən burada enerjinin saxlanma qanunu, yəni tam mexaniki enerjinin saxlanma qanunu tətbiq edəcəm. Tam mexaniki enerjinin saxlanma qanunu gəlin, hər iki cisim üçün tətbiq edək, düzdür mü? Aha. Deməli, birinci cisim üçün yazıramsa, ümumiyyətlə, tam mexaniki enerjinin saxlanma qanunu bizə nə deyir? Deyir ki, mayə müstəvinin təpə nöqtəsindəki tam mexaniki enerji, düzdür mü? Ən aşağı nöqtədəki tam mexaniki enerjiyə nə olmalıdır? Bərabər olmalıdır. Təpə nöqtəsində 1 yazıram, düşdüyü nöqtəyə 2 yazıram. Bir nöqtədəki tam mexaniki enerji, gəlin baxaq, tam mexaniki enerji bilirik ki, kinetiklə nədir? Potensialın cəmidir. Gəlin yadınıza salaq, tam mexaniki enerji nədir? Kinetiklə potensialın cəmidir. Başqa sözlə, mv kvadratı görür ki, üzərinə gəlinsin mgh.
Cisim buraxılan anda onun yerdən müəyyən bir hündürlüyü var, yəni potensial enerjisi var. Amma sürəti sıfırdır. Deməli, buraxılan anda onun tam mexaniki enerjisi yalnız potensial enerjidən ibarətdir. Yəni ona görə bir nöqtəsi üçün tam mexaniki enerji nədir? MJ-H-ə bərabərdir. Bərabərdir. Yerə çatan anda, yəni iki nöqtəsində, yenə tam mexaniki enerjini mən yaza bilərəmmi? İki nöqtəsində tam mexaniki enerji isə yalnız artıq sürətə malik olacağından, çünki yerə nəzərən artıq hündürlük olmadığından yerə nəzərən potensial enerji olmayacaqdır. İki nöqtəsində isə onun tam mexaniki enerjisi sadəcə olaraq MV1 kvadratı bölü 2 kinetik enerjisindən ibarət olacaqdır. Düzdür mü? Onda mən buradan M-dəri ixtisar eləsəm, yerə çatan andakı V1 sürətini necə taparam? Kök altda 2GH tapmış olaram. Düzdür mü? İndi gəlirəm ikinci məsələyə. Burada da yenə eyni qanunu tətbiq edirəm. İkinci isə buraxılan anda, düzdür mü? Buraxılan anda yalnız hansı enerjiyə malikdir? Potensial enerjiyə malikdir mi yenə? Çünki başlanan sürəti sıfırdır. Yenə buraxılan anda tam mexaniki enerji yalnız nədən ibarətdir? Potensialdan, yəni MJH-dan bərabərdir. Yerə çatan anda isə, onun artıq potensial enerjisi sıfırdır. Yalnız nə olur? Kinetik enerjisi olur. O da nəyə bərabərdir? MV2-nin kvadratı bölünsün nəyə? 2-yə bərabərdir. Aha. Burada tam mexaniki enerji nəyə görə qorundu? Çünki sistemdə sürtünmə qüvvəsini nəzərə alınmır, ona görə tam mexaniki enerji nədir qorundu? Özlə burada kütlələrin bərabər olmasına da gərək yoxdur. Məsələn, mən bunların kütlələrini burada M1, M1, burada hətta M2, M2 də yaza bilərdim. Önəmli yoxdur. Çünki nəyə görə? Göründüyü kimi kütlələr yenə də ixtisar getdi. Deməli, onda mən burada M2 kütlələrini ixtisar eləsəm, son sürəti, yəni ikinci disminin son sürətini almış olaram, kök altda 2GH ala bilərəm. Burdan göründüyü kimi, aldığım bu son ifadələrdən göründüyü kimi, hər iki cismin yerə çatan andakı sürəti yalnız malik sürətinin hündürlüyünə asılıdır. Və hündürlüklər də bərabər olduğu üçün son sürətlər nə olacaqdır? Bir-birinə bərabər olacaqdır. Bu birinci məsələnin birinci hissəsi. Gəlirəm indi ikinci hissəsinə. İkinci hissəsini isə, yenə fərqli bir metodla həll edəcəm. Heç təcili azadan, heç bir uzantıya gərək qalmayacaqdır. Necə edəcəm? Biz bilirik ki, başlanğıc sürətləri V0-dır və son sürətlər də bir-birinə bərabərdir. Düzdür mü? Onda yol üçün mən nə yazacağam? S bərabərdir V0 plus V böl 2 vurulsun nədir? T tənliyi yaza bilərəm? Bəli. Başlanğıc sürət 0 olduğu üçün üstün necə olacaqdır? VT bölünsün 2 kimi olacaqdır. Düzdür mü? Aha. Son sürətdir mi burada V? Buradan göründüyü kimi son sürətlər eynidirsə, onda yerə çatan müddətləri ilə getdilən yollar arasında necə asılıq var? Düz asılıq var. Onda deməli, zamanların nisbəti, yəni hərəkət müddətlərinin nisbəti getdilən yolların, yəni S1 və S2-nin nisbətlərinə bərabərdir. Birinci cisim nə qədər yol getmişdir yerə sürüşənə qədər? Yəni yerə çatana qədər? L qədər. İkinci cisim nə qədər yol getmişdir? Şəkildə, burada qeyd eləməmişəm, buranı 2 verir bizə. 2L qədər məsafə qət etmişdir. Bu da olacaqdır 1/2. Buradan da tənasübdən T2 bərabərdir. 2T1 almış olaraq. Bu məsələ nəyə görə toxundum? Çünki bu məsələnin bəzən mənim qarşıma həllər çıxıb, təcillə həlləri. Düzdür, onlar da doğru həllərdir hamısı. Sadəcə olaraq istədim ən rahat həll üsulundan paylaşım ki, yəni rahat olsun və vaxt itkisinə də məruz qalmayın. Belə, sonra keçirəm artıq topludan məncə bu qədər kifayət edər. Aha, topludan verilən suallarımız bunlardır. İndi keçirəm güvəndən olan suallarımıza. Güvən test topusundan olan suallara baxıram. Deməli, baxıram birinci hansı məsələyə? Mənə gələn məsələlərdən birincisi. Deməli, B1-də, güvəndə, B1-də 5 nömrəli məsələ. Gəlin baxaq. Müəllimələrimizin verdiyi sual. İndi keçək bunu qeyd edeyim mən burada. Artıq güvənə baxırıq. Deməli, B1 5 nömrəli məsələyə baxıram. Nə deyir bizə? Deyir ki, şəkil 1 və şəkil 2-dəki bloklardan asılma ikisindən tarazıqdadır. İplərdə yaranan gərilmə qüvvələri arasında hansı münasibət doğrudur? Deməli, birinci şəklimiz belədir. Bundan M kütləli yük asılıb,
Burada da bir T1 gərilmə qüvvəsi var. Burada 30 dərəcəlik. İkinci məsələ üçün isə yenə belə bir blokdur. Buradan yenə E müştəri yük asılıb. Buradan da bir yarımdan gəldim ki, məsələn, deyib T2. Deyib T1 və T2 arasında hansı münasibət doğrudur? Məsələ ilk baxışdan biraz çaşdırıcı məsələ görünə bilər. Yəni, buradakı bucaq nə əlaqədir deyə düşünə bilərsiniz. Əslində, məsələdə, gəlin indi, biz mövzuya gəlirsə, mövzu izahında mən sizə qeyd eləmişim ki, çəkisi nəzərə alınmayan, yəni çəkisiz iplərin bütün nöqtələrində gərilmə qüvvəsi bir-birindən olmalıdır, bərabər olmalıdır. Yəni, eyni bir çəkisiz ipin bütün nöqtələrində gərilmə qüvvəsi eyni olacağından, düzdürmü? Deməli, bu əvvəla tərpənməz blokdur, bunu bilirəm. Tərpənməz blok olduğundan, elə ipin bütün nöqtələrində yarılan gərilmə qüvvəsi nə olacaq? T2 olacaqdır. Buradakı gərilmə qüvvəsi T2-dir isə, buradakı da T2 olacaqdır mı? Aha, bu T2-ni yaradan bəs nədir? Elə M kütləri üçün ağırlığıdır mı? Deməli, onda T2 gərilmə qüvvəmiz MJ-yə bərabərdir. Doğrudur mu? Gəlirəm indi bu bloka. Bu blokda bu bucağın heç bir aidiyyəti yoxdur. Nəyə görə yoxdur? Çünki eyni bir ipdir, düzdür mü? Bu nöqtədəki gərilmə qüvvəsi T1-dir mi? Onda ip boyunca bütün nöqtələrdə hətta buradakı gərilmə qüvvəsi olacaqdır. T1-ə bərabər olacaqdır. Hətta istiqamətində göstərə bilərəm. Burada da. Aha, düzdür mü? Və bu T1 gərilmə qüvvəsini yaradan nədir? Yenə M kütləli üçün ağırlığıdır. Deməli, T1 yenə nə ilə tarazlaşır? T1 burada yenə MJ ilə tarazlaşır. Görüldüyü kimi, hər iki gərilmə qüvvəsi bir-birinə bərabər olacağından, düzdür mü? Yəni, kütlələr bərabər olacağından gərilmə qüvvələri də bir-birinə nədir? Bərabər. Bəs deyə bilərsiniz ki, bəs bu iplərin bu cür formasının gərilmə qüvvəsində heç bir təsir yoxdursa, məsələdə heç bir fərq yaratmırmı? Nəyə görə bu sual verirəm? Yəni, dərslərdə məndən soruşurlar. Yəni, iplərin təbii ki, belə olmağının, yəni, şaqlı perifindiklər olmağının və yaxud da bucaq altında yönəlməyinin fərqi var. Nəyə fərq göstərir? Blokun asılma nöqtəsinə. Düzdür mü? Bax, ancaq bura təsir göstərir. Burada blokun asılma nöqtəsində yaranan gərilmə qüvvəsi, düzdür mü? Baxın, 2 dənə T2 gərilmə qüvvəsi buna aşağı doğru gəlir. Onda mənim blokum çəkisizdirsə, blokun çəkisini nəzərə almasam əgər, düzdür mü? Onda mənim blokum çəkisizdirsə, blokun asılma nöqtəsində yaranan gərilmə qüvvəsi olacaqdır nə? 2T2. Düzdür mü? Amma bu blokun asılma nöqtəsində yaranan gərilmə qüvvəsi biraz daha kiçik olacaqdır. Hətta hesablaya da bilərəm. Necə? Buradakı T1 gərilmə qüvvəsini qeyd edərəm. Bunu 2 dənə proyeksiya ayıraram. Düzdür mü? Bu şəkildə T1. Bura 30 dərəcədirsə, burada olacaq mı 30 dərəcə? Düzdür mü? Daxili çarpan uzaqlarda. Burada olacaq nə? T1 kosinus 30 dərəcə. Onda bura nə olacaqdır aşağıdakı? T1 sinus 30 dərəcə. Düzdür mü? Onda fikir verin, bloku aşağı doğru dartan 2 dənə qüvvə var. Biri T1 sinus 30, biri də T1. Ona görə blokun, bax, bu blok üçün burada yaranan, yəni asılma nöqtəsində yaranan gərilmə qüvvəsi nə olacaqdır? T1-dən T1 sinus 30-un cəmi. T1 üstə gəlinsin, T1 sinus 30-un cəmi. Bax, belə bir qiymət alacaqdır. Təbii ki, burada T1 kosinus 30 qüvvəsini eləməyə çalışır. T1 kosinus 30 qüvvəsi isə bloku sola doğru nədir? Dartmağa çalışır. İndi təbii ki, bizim blokumuz burada gələk elə fərz edək ki, tərpənməz bir dayağa birləşdirilib, ona görə də o sola getməsin. Yoxsa, əgər tərpənməz dayaq olmasa, sadəcə ipdən asılsa, indi burada ip deyil də tam olaraq bu, ipdən asılsa, o da bu T1 kosinus 30 qüvvəsi onu nəyə sola doğru dartır və blok heç bu formada tarazıda da qalmaz. Nəyə yərdir blokundan? Müəyyən qədər biraz meyl edərdir şaqlı vəziyyətindən. Yaxşı, keçək onda növbəti məsələmizə. Növbəti məsələ B1-11 nömrəli məsələdir. Ümid edirəm müəllimlər, məsələlərin izahı tam olaraq aydın olub. Məsələlərdə çalışmaq lazımdır ki, hər zaman məsələlərin fiziki mənasını tam olaraq dərk edək. Mənim də çalışdığım budur. Deməli, baxıram idi B1, 11 nömrəli məsələyə. Deməli, belə bir sistemdir. Mail müstəvidir. Deməli, buradan bir yayaz. Yaydan ip keçirilir. Buradan bir blokdur. Buradan da M kütləli yük asılıb. Deyir ki, yayda yaranan elastiklik qüvvəsi, bu yayda yaranan elastiklik qüvvəsi nəyə bərabərdir? 100 Newtona bərabərdir. Düzdür mü? Tarazlıqda olan cismin kütləsi nəyə bərabərdir? Bunu bizdən soruşur. Artıq bayaqki bu məsələni tam olaraq başa düşdüsə, bu məsələ sinüsün uşaq olacaqdır.
Deməli, məsələ belə həll olunacaqdır yenə. Deməli, yayılan elastiklik qüvvəsi, düzdürmü? Məsələn, tutaq ki, yayan bir nöqtəsində bir elastiklik qüvvəsi yaranacaqdır, düzdürmü? Bu elastiklik qüvvəsi də nədir? İp boyunca gərmə olaraq nədir? Ötürüləcəkdir də, düzdürmü? Yəni, ip boyunca bütün nöqtələrdə gərmə qüvvəsi nəyə bərabərdirsə, yayılan elastiklik qüvvəsi ona bərabərdir, düzdürmü? Niyə? Çünki ip hansı qüvvə ilə gərilirsə, yay da həmin o qüvvə ilə dartılır, yəni elastiklik qüvvəsi yaranır, düzdürmü? Yəni, yayılan elastiklik qüvvəsi elə nəyə bərabərdir? İpdə yaranan nədir? Gərilmə qüvvəsinə bərabərdir. Buran da 30 dərəcə vermişdir bizə. Aha, heç bizə lazım olmayacaq. Deməli, bütün nöqtələrdə yaranan gərilmə qüvvəsi elə nəyə bərabər olacaqdır? Elastiklik qüvvəsinə bərabər olacaqdır. Ona görə də ipin bu nöqtəsində yaranan gərilmə qüvvəsi T isə ip boyunca bütün nöqtələrdə hətta burada da yaranan gərilmə qüvvəsi T olacaqdırmı? Və yenə bu T gərilmə qüvvəsini yaradan nədir? M kütləsinin ağırlığı MJ-dirmi? Düzdürmü? Ona görə birbaşa T bərabərdir mən nə MJ yaza bilərəm. T də nədir? Elastiklik qüvvəsidir. Yəni 100 bərabərdir M vur 10. M də burada nəyə bərabərdir? 10 Newton-a bərabərdir. Sonra davam edirəm növbəti məsələ ilə. Növbəti məsələmiz olacaqdır. B2, 10 nömrəli məsələ. Deməli, belə bir sistem verir bizə. Aha. Burada da bir çubuq keçirilir. Buradan da bir dənə asılıb. M kütləri yük. Deyək, M qüvvəsi 20 Newton olarsa, blokdan asılma cismin kütləsi nəyə bərabərdir? Əvvəla onu deyə bilərəm ki, məsələnin şərtində qeyd olunmasa da, əslində o məsələnin bir, belə deyək də, kiçik xətasıdır. Blokların burada gələk kütləsi nəzərə alınmasın desin. Ən azından bu tərəfindən blokların kütləsi nəzərə alınmamalıdır deməlidir. Nəyəsə, sürtümələr nəzərə alınmırıq. Deməli, və ip də çəksiz olacağına, çünki orta məktəbdə çəksizliklərə baxırıq, ipin bütün nöqtələrində, yəni eyni bir ipin bütün nöqtələrində gərilmə qüvvəsində olmalıdır, eyni olmalıdır. Mən buradan ipi 20 Newton qüvvə ilə tarazlıqda saxlayıramsa, deməli ipin ucundakı gərilmə qüvvəsi 20 Newton olacaqdır. Ona görə də bu gərilmə qüvvəsi ipin bütün nöqtələrində bərabər ötürüləcəkdir. Yəni ipin bu nöqtəsində də gərilmə qüvvəsi F olacaqdır, düzdürmü? Buradakı da F-ə bərabər olacaq. Buradakı da F-ə bərabər olacaq, eyni ip olacağından buradakı F-ə bərabər olacaq və eyni ip olduğundan buradakı F-ə bərabər olacaqdır. Düzdür mü? Fikir verin, eyni bir ipdir və bütün nöqtələrində gərilmə qüvvəsi nə oldu? F-ə bərabər oldu. Doğrudur mu? Yəni, bax, burada mən burada qeyd edeyim, tam başa düşəsiniz. İndi baxıram mən, eyni kütləli yük aslan bu çubuğa. Bax, bu çubuğa köklənir. Bu çubuğu neçə dənə blok saxlayır? 3 dənə blok saxlayır və hər bir bloku da 2 dənə F qüvvəsi saxlayır, düzdür mü? Onda ümumilikdə bu bloku, yəni daha doğrusu bu çubuğu neçə dənə F qüvvəsi saxlayır? Bax, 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 bax. Neçə dənə F qüvvəsi saxlayır? 1, 2, 3, 4, 5, 6. Deməli, 6 dənə F qüvvəsi bu N kütləli yükün ağırlığını tarazlaşdırır. Yəni, nəyə bərabərdir? MJ-yə bərabərdir. F-i də mən, M soruşur məndən. F, M də bərabərdir 6 F bölü J. Yəni, 120 bölünsün 10, bu da eləyəcəkdir. 12 kilogram. Keçirik növbəti məsələyə. B2-də 16 növbəli məsələyə baxıram. Deməli, B2-16. D dayağına malik çəksiz A1-A2 çubuğu tarazıqdadır. Dayağın reaksiya qüvvəsini hesablayalım. B2-16. Deməli, 1, 2, 3,
4 4 dənə düzdür mü? 5 6. Aha. Deməli burdan aşağıya doğru 10 Newton qüvvə tətbiq olunub. Yuxarı doğru F qüvvəsi tətbiq olunub. Hə. Bizdən nəyə soruşur? Dayağın reaksiya qüvvəsini. Bax bax. Bu dayağın N reaksiya qüvvəsini bizdən soruşur. Ah, deməli baxaq məsələyə. Deməli məsələni sizlər üçün 2 dənə sualla həll edəcəm. Birinci sualımız ənənəvi sualdır. Gəlin birinci suala baxaq. Deməli birinci sualımız ənənəvi sualdır. Nə edəcəm? Dayağı nəzərə momentlər tərini yazıram. Dayağı nəzərə momentlər tərini yazanda N reaksiya qüvvəsinin onsuz da momenti 0 olacaqdır, çünki dayaq üzərindədir. Onda 10 Newton sağa və qərb istiqamətində fırladır. F qüvvəsi sağa və qərbin əksinə. Onda momentlərin bərabərliyindən yaza bilərəm. 10 vurulsun, 10-un qolu neçə bölgüdür? 2 bölgü. F vurulsun, F-in qolu dayaqdan hesablayır. Çox adam gəldi buradan hesablayır. Xeyr, dayaqdan 1, 2, 3, 4, 5 bölgü. Buradan F-i kapsam nə edəcəkdir? 10 vur 2, 20 böl 5. 4 Newton oldu mu? Deməli, burada F qüvvəsi 4 Newtona bərabərdir. Digər tərəfdən, bu çubuq üçün, o görə çubuğu çəksin mi verir? Şəhər bir dənə diqqətlə baxaq. Bəli, çəksin çubuqdur. Bu çubuq üçün yuxarı 2 dənə qüvvə təsir edir. N ilə F, aşağı bir dənə 10 Newton. Deməli, çubuğun tərazılıq şərtinə görə N ilə F-in cəmi bərabər olmalıdır ona. Onda mən buradan N-i tapsam, olacaqdır 10 çıxılsın, yəni F 4. Bu da edəcəkdir nə? 6 Newton. Bu mənim birinci həll üsulum. İndi bir yerdə maraqlı bir həll üsulu deyəcəm. Elə bir həll üsuludur ki, bu üsulla siz birbaşa cavaba çatacaqsınız. Gəlin həmin həll üsulundan tanış olaq. Bu həll üsuluna mən biraz sürüşdürmə metodu deyirəm, yəni adı ilə deyirəm. Düzdür, ədəbiyyatlarda bəlkə adı ilə deyiriz. Yəni adı ilə getməsə də, mən adını özüm elə deyirəm sürüşdürmə metodu. Bəs sürüşdürmə metodu nədir? Bu F qüvvəsi hələ bilinmir, nə məqsuldur? Həm başa qoyaq, həm başdan baxaq məsələyə. Deməli, sürüşdürmə metodu nədir? Sürüşdürmə metodunda, məlumlar, yadınızda saxlayın ki, həmişə dayağı elə nöqtəyə sürüşdürməliyik ki, həmişə dayağı elə nöqtəyə sürüşdürməlisiniz ki, o qüvvə məhsul olsun, daha çox bizə lazım olmasın. Deməli, baxıram burada 10 Newtonu verir. Həm burada N məhsuldur, həm də F məhsuldur, bilinmir, ikisi də məhsuldur. Amma N mənə lazımdır, bunu itirmək istəmərəm. Bu mənə lazımdır. Mənə lazım olmayan məhsul qüvvəni sıfırlamaq üçün dayağı həmişə gətirin, sürüşdürün o qüvvənin altına. Yəni, dayaq burada deyil, mənim 10 Newtonum var, N qüvvəsi də məhsul olsa mənə lazımdır. Amma F qüvvəsi məhsul olsa lazımsızdır. Ona görə mən onu sıfırlamalıyam, aradan yəni sıradan çıxartmaq istəyirəm. Ona görə dayağı sıradan çıxartmaq istədiyim qüvvənin altına qoyacaq. Yəni, dayağı oradan götürürəm, gətirəm, qoyuram, bura, bax, bura qoyuram. Düzdür mü? Bura qoyuram, artıq mənim dayağım oldu burada. Düzdür mü? Artıq dayaq buradadırsa, dayağın üzərində olan qüvvənin, dayağa nəzərə momenti olur, sıfır olurmu? Yəni, F qüvvəsinin artıq momenti nədir, sıfıra getdi. Bu tərəf getdi. Onda deməli, mənim məsələm, görün, necə sadə məsələyə döndü? Bu dayağı artıq olaraq sürüşdürdüm, düzdür mü? Artıq mənim məsələm, N və 10 Newtondan ibarət iki qüvvənin təsirlə tarazlıqda qalan bir məsələyə döndü, düzdür mü? Onda həmin bu iki qüvvəni bu dayağa nəzərə momentlər tərini və momentlər tərini yazıb, mən nədə N qüvvəsini tapa bilərəm. Yəni, Ninqit tarazlıq şərtindən, yəni, F1, L1, F2, L2 bərabərliyində yaza bilərəm. N vurulsun, N-in qolu dayağa nəzərə 1, 2, 3, 4, 5 bərabərdir. 10 vurulsun, 10-un dayaqdan məsafəsi 3 bölgü, düzdür mü? Buradan da N-i taparam, 6 Newton cavabımızı alaraq. Davam edirəm, sonra keçirəm C variantına, nisbətən çətin məsələlərə. Deməli, C1-də birinci məsələyə baxaq. Deyir ki, hündürlüyü 40 cm və diametri 20 cm olan 6 Newton çəkili silindir verilmişdir. Silindiri o nöqtəsi ətrafında çevirmək üçün lazım olan F qüvvəsinin modulunu hesablayın. Deməli, bir dənə belə silindir verin. Düzdür mü? Bu o nöqtəsidir.
F nöqtəsidir. Hündürlüyü 1 cm-dir. Yəni bu məsafəmizə nə verir? 1 cm. Sonra diametri 20 cm-dir. Diametri arada bax bu məsafədir, düzdürmü? Bu məsafəni bizə nə vermişdir? Diametri də 20 cm vermişdir. Qısaca yazıram burada. D. D-ni hər iki yazaq. D qalsın. Məsələn, davam edir. Aha, çəkisi də 60 Nm vermişdir. Çəkini haradan görsədirəm? Tam mərkəzindən buradan çəkini göstərəm. P bərabərdir nəyə? 60 Nm. Deyir, bunu yenə 10 nöqtəsi ətrafında çevirmək üçün nə qədər qüvvə tətbiq eləməliyəm, düzdürmü? Yadınızdansa, bayaq belə bir məsələni mən topludan həll elədim. Orada qüvvə məsələsi idi. Deməli, yenə məsələyə baxaq. Yenə mən tarazlıq şərtini yazacağam. O fırlanma nöqtəsinə görə, düzdürmü? Yadınızdansa, orada da izah eləmişdim ki, müəllimlər, burada dayanım reaksiya qüvvəsi artıq onun üzərində olacağından sıfıra gedir, onu göstərmirəm mən, düzdürmü? O nöqtəsinə nəzər iki qüvvənin momentlərinin bərabərliyindən gedirəm. Aha, F1, F1 bərabər F2, F2. O nöqtəsinə nəzərən F-in qolu nəyə bərabərdir? Baxın, o nöqtəsinə nəzərən F-in qolu, F qüvvəsinin qolu sinirdir nəyə hündürlüyüdürmü? Yazıram bunda F vur H bərabərdir. Bəs çəkinin O-ya nəzərən qolu nə olacaqdır? Baxın, ümumi diametrdir mi? Onda bu məsafə nə olacaqdır? Bəs bu məsafə bizə verəcəkdir nə? Diametrin nəyini? Yarısını. Yəni, deyir ki, onda P vurusu nə yazıram? D bölü 2 yazıram. Onda mən buradan F qüvvəsini tapsam, cavab olur P-də bölünsün 2 var. Başqa sözlə, P 60, diametrin hər ikisi ilə santimetrlə olduğundan santimetrlə saxlayıram. Diametri nə qədər verir görüb şərtdə? Diametri 20 cm bir. 20 cm bölünsün 2 var. Yəni 2 vurulsun, H-də 40 cm. Deməli, 0-lar buna getirir 2, 60 bölünsün 4. 15 Newton olar mənim cavabım. Keçirəm sonra növbəti məsələyə. S1-də 2 nömrəli məsələyə baxaq. Baxıram, S1-də 2 nömrəli məsələyə. Yük bloklar sisteminin köməyi ilə bərabər sürətlə yuxarı qaldırılıb. Yük 10 saniyə müddətində P bərabər 10 saniyə müddətində yük 1 saniyə 1 metr yuxarı qalxarsa yükün qalxma hündürlüyü H1 1 metr olarsa ipin sərbəst ucunun sürətini tapaq. V bərabər sual. Deməli, belə bir sistemdir. Buradan tərpənməz blokumuzdur. Deməli, buradan bir dənə tərpənən blok. Başqa bir tərpənən blok. Buradan digər bir tərpənən blok. Buradan da digər tərpənən blok. Buradan da M kütlələri yükün. Deməli, F qüvvəsini aşağı doğru dartanda yükün də neyəcək? Bir V yük sürəti ilə neyib qalır. Deyir ki, ipin sərbəst uzunluğu sürətini tapaq. Gəlin baxın. İpin sərbəst uzunluğu sürəti. Yəni, ip aşağıya doğru bir vayib sürəti ilə nədir çəkir. Əvvəl gələn görə bu sistem qüvvədə bir səfə qazanç verəcək. Bunu niyə qatmalıyam mən? Çünki biz bilirik ki, mexanikanın qızıl qaydasına görə bir sistem qüvvədə bir səfə qazanç verirsə, məsafədə də o qədər də bitirməlidir. Gəlin birinci qüvvədə qazancı tapmaq üçün neyə? Eyni ip üzərində eyni gərilmələr metodundan istifadə edək. Düzdürmü? Yəni, baxıram ki, bu ipi F qüvvəsindən aşağı doğru da artırır. Ona görə də ipin bu nöqtəsində yarılan gərilmə qüvvəsindən F-ə bərabərdir mi? Onda bu nöqtədə yarılan gərilmə qüvvəsindən olacaqdır? F olacaqdır. İp və F. Digər tərəfdən hətta istiqamətini göstərəm. Dərəm, bax belə. Lazımsa istiqamətini göstərək. Digər tərəfdən gələrəm, baxın, bax bu blokdur. Düzdürmü? Təbii ki, burada bloklar çəksiz olmalı. Yəni, kütlələri nəzərə almayacaq. Bu bloku yuxarı doğru 2 dənə ip dartır. Yəni, 2 F qüvvəsi dartır. Aşağı doğru 1 dənə ip dartır. Düzdürmü? Bu blok tarazlıqda olması üçün, düzdürmü? Bu ipdə yaradan gəlmə, bu iki ipdə yaradan gəlmənin cəmi olmalı ki, tarazlıqda olsun. Demək, aşağı ipdə yaradan gəlmə nə olacaq onda? 2 F olacaqdır. Eyni ip üzərində eyni gəlmə olacağından, burada 3 F, 2 F, düzdürmü?
Yenə bu blokusun eyni qaydanı tətbiq eləsə, 2 dənə 2 F-dən 4 F yuxarıdırsa, aşağıda 4 F gəlməsi düşəcəkdir, düzdür mü? Eyni qayda ilə buna da düşəcək 4 F qüvvəsi. Bu blok üçün 2 dənə 4 F, yəni 8 F yuxarıdırsa aşağıda 8 F olacaq və aşağı doğru yenə 8 F. Eyni gəlmə olacağına və ən aşağı ipdə yaranan gəlmə qüvvəsində yenə bu bloku 2 dənə 8 F yuxarı da artır, yəni cəmi 16 F yuxarı da artırsa, deməli bu ipdə yaranan gəlmə qüvvəsi 16 F olacaqdır. Deməli, N kütləsini saxlayan ipdə yaranan gəlmə qüvvəsi 16 F-dir və N kütləsində aşağı doğru MJ ağırlıq qüvvəsi təsir edir, düzdür mü? Deməli, 16 F nəyə bərabər olmalıdır? MJ-yə bərabər olmalıdır tarazıq üçün. Yazıram, 16 F bərabərdir MJ-yə. Burdan F nəyə bərabərdir? MJ bölünər 16. Ah, bəs bu qayda mənə nə edir? Bax, aldığım bir ifadə mənə nə edir? Mənim ipin ucuna tətbiq olunan qüvvəm yükün ağırlığından 16 dəfə azdır. Yəni, bu sistem qüvvədə 16 dəfə nə edir? Qazanç verir. Mexanikanın qızıl qaydasına görə də qüvvədə 16 dəfə qazanç verirsən, məsafədə 16 dəfə nə edəməliyəm? İtirməliyəm. Bu nə deməkdir? Yəni, yükü 1 metr qaldırmaq üçün ipi 16 dəfə daha çox, 16 metr çəkməliyəm. Yəni, başqa sözlə, ipin sürəti yükün sürətindən 16 dəfə nə olmalıdır? Çox olmalıdır. Deyib bərabər olmalıdır, 16 V yük. Düzdür mü? Yükün sürətində mən nə yerə? H3 bölüsü T-də ola bilərəm. Bir başa yazıram. H3 bölüsü T-də. Deməli, olsa buradan ipin sürətini alıram. 16 vurulsun, H3 1'dir, T'də 10'dur. Olacaq, 1.6 metr bölünsün, saniyə. Keçək növbət məsələmsə. Baxıram S1'də 3 növrəli məsələyə. Deməli, belə bir ipdir, buradan bir kürə asılıb, buradan bir gəlmə qüvvəsidir, aşağıya doğru bir ip qüvvəsidir, sola doğru da bir G qüvvəsi var. Deyir ki, cisim G qüvvəsinin təsiri altın tarazıqda saxlanılır, cismi tarazıqda saxlayan qüvvənin, yəni G qüvvəsini, sonra ağırlıq qüvvəsini, yəni F-in və ipin gəlmə qüvvəsi T-nin arasında hansı münasibətlər doludur? Buranı da verib bizə 30 dərəcə. Deməli, gəlin bu qüvvələri birinci proyeksiyaya. Deməli, deyincə, T gəlmə qüvvəsini 2 dənə proyeksiyaya. Biri bu, əslində bu çox böyük çəkdir, bu da böyük olmaz. Biri bu, biri də bu. Bu 30 dərəcə isə, bura 30 dərəcə olacaqdırmı? Yəni, daxili çarpaz bucaqlar olacağını, bu ikisi ilə paraleldir, onda bu bucaqlar daxili çarpaz bucaqlardır, 30 dərəcə olur. Gəlmə qüvvəsinin bu proyeksiyası, bucaq olan proyeksiyası olacaqdır nə? T kosinus 30 dərəcə, digər proyeksiyası olacaqdır bəs T sinus 30 dərəcə, düzdür mü? Buradan göründüyü kimi, T kosinus 30 qüvvəsi nə ilə tarazlaşır? F ilə tarazlaşır. T kosinus 30 bərabərdir. F-ə. T sinus 30 isə nə ilə tarazlaşır? G ilə tarazlaşır. G qüvvəsinə tarazlaşır zaten. Düzdür mü? Artıq bu iki qüvvə, bu iki bərabərliyi aldıq. Artıq gerisi oldu hesablama. Gəlin baxın. Yadınıza salaq. Sinus 30-da neçə dərəcə alır? 0.5. Bəs kosinus 30-da neçə dərəcə alır? Təqribən kök 600 bölünsün 2. Düzdür mü? Kök 600-dən təqribi çıxır 1.7. 1.7-ni də 2-yə bölsə, təqribən çıxacaqdır nə? 0.8. 0.8. Tam 0.8 eləmə var. 0.8-dən böyük alınır. Mən sizlə təqribi 0.8 götürürəm. Onda deməli, mən burada artıq yerinə qoyaraq ifadələri tapa bilərəm. Düzdür mü? F qüvvəsini tapsam artıq mən buradan. Deməli, aşağıda nəzərə alıram. F qüvvəsi nədir? T kosinus 30. Düzdür mü? F qüvvəsi olacaq, T vurulsun, kosinus 30, yəni 0.8. Yəni 0.8 T-dir. Bunu tapdıq. İkinci, G qüvvəsi burada T sinus 30. 0.5 T-dir. Bir də
də üçüncü qüvvəmiz elə T-nin özüdür. Düzdürmü? Gəlin mübahisə edəyək. Göründüyü kimi, burada ən böyük qüvvə elə T gərilmə qüvvəsinin özüdür. Düzdürmü? Yəni, üçüncü T gərilmə qüvvəsi ən böyükdür. Çünki digərləri onun vahidən kiçik misillərdir. Sonra gəlir F qüvvəsi, sonra gəlir G qüvvəsi. Bax, belə bir mübahisə edə bilərik. T böyükdür F, o da böyükdür nə? G şəklində mübahisə edə bilərik. Hə, belə müəllimlər, bu oldu bizim məsələnin həlli. Davam edirəm. Sonra keçirəm növbəti məsələyə. Aha, diqqət etdinizsə, video yarısı kəsildi. O kamera ilə bağlı idi. Kiçik bir problem yaşadı. Ona görə də məcbur videonu burada kəsməli olduq. Sonra keçirəm Seydurdun nömrəli məsələyə. Baxaq, Seydurdun nömrəli məsələ görə bizə nə deyir? Birinci çubuq şəkildəki kimi tarazlıqda olarsa, ona təsir edən ağırlıq qüvvəsini hesablayaq. Gözlə. Belə müəllimlər, bu da oldu. Seydurdun nömrəli məsələnin həlli. Yəni, gərilmə qüvvəsi böyükdür, F qüvvəsi, o da böyükdür, G qüvvəsi. Deməli, növbəti məsələmiz olur. B1, 10 nömrəli məsələ. Baxıram B1 10 nömrəli məsələyə. Deyir, birinci çubuq şəkildəki kimi tarazlıqda olarsa, ona təsir edən ağırlıq qüvvəsini hesablayaq. Deməli, buradan tərəfimiz belə bir divardır. Buradan çubuqdur. Buradan asılıq. Deməli, F2 bərabərdir. 30 Newton qüvvə. Buradan da belə tətbiq olunur. F1 bərabərdir 150 Newton qüvvə. Aha. Bizə deyir ki, ona təsir edən ağırlıq qüvvəsini. Gəlin çubuğa təsir edən ağırlıq qüvvəsini göstərək. Ağırlıq qüvvəsini haradan göstərirəm? Tam mərkəzdən. Bax buradan ağırlıq qüvvəsini göstərirəm və bunu məndən soruşur. Düzdür mü? Deməli, çubuğun yumru uzunluğuna gəlin deyək N. Aha. Çubuğun uzunluğu olsa N. Onda gəlin. Çubuğun mərkəzləndiyi bu nöqtəyə bir O nöqtəsidir. O nöqtəsində nəzərən biz gəlin, çubuğun tarazlıq şərtini yazaq, yəni momentləri qeyd edək. Deməli, F ağırlıq və F2 qüvvələri hər ikisi neyi? Sağal əqrəb istiqamətində bir fırladıcı moment yaradır. F1 qüvvəsində sağal əqrəbin əksinə. İndi mən burada rahatçılıq olsun deyə F1 qüvvəsində 2 dənə proyeksiya edəcəm. Biri yuxarı doğru olan bir proyeksiya, düzdür mü? Biri də, bax, bu çubuq boyunca olan bir proyeksiya. Deməli, bucağı da orada bizə verir neçə dərəcə? Bucağı da mütləq qeyd etmək lazımdır. 30 dərəcə. Buranı verir bizə 30 dərəcə. Aha. Deməli, orada bu 30 dərəcədirsə, bucaq olan proyeksiya olacaq kosinus 30, digər proyeksiya olacaq nə? Sinus 30. Yəni, bu proyeksiya olacaq nə? F1 sinus 30 dərəcə. Artıq fikir verdiksə, mən kosinus 30 proyeksiyasını qeyd etməkdir. Nəyə görə? Fikir verirsəz, F1-in kosinus 30 proyeksiyasının uzantısı haradan keçir? Elə fırlanma nöqtəsindən keçir. Düzdür mü? Ona görə də fırlanma nöqtəsindən keçdiyi üçün heç bir fırlantısı təsir verməyəcəkdir. Yəni, qüvvə qolu sıfır olacaqdır. Amma F1 sinus 30 proyeksiyası, fikir verin, çubuğa nədir? Perpendikulyardır. Ona görə də eləyəcəkdir? Müəyyən bir fırlantısı moment yaradacaqdır. Ona görə də mən bu F1 bərabər 150 Newton qüvvənin fırlantısı momentini yazanda onun F1 sinus 30 nəyəni götürəcəm, proyeksiyasını götürəcəm. Gəlin məsələyə davam edək. Onda mənim məsələm biraz sadələşir. Elə bil ki, mən burada F1 bərabər 150 Newtonu görməzdən gələ bilərəm. Düzdür mü? Sadəcə işləyəcəm nə ilə? F1 sinus 30-dan. Artıq bu proyeksiyada buradan artıq rahat silə bilərəm. Amma, indi gəlin baxaq, F1 sinus 30 qüvvəsində necə fırladır? Sağa dəqrəbin əksinə. Deməli, sağa dəqrəb istiqamətində fırladan qüvvələrin momentləri cəmi, yəni hansı ki, F ağırlığın momenti və F ağırlığın qonunu olacaqdır, tam mərkəzdə olduğu üçün L bölü 2 olacaqdır. Düzdür mü? Yazıram. F ağırlıq vurulsun L bölü 2. Üzərinə gəlinsin. F2 qüvvəmiz vurulsun. Onun dayaqdan məsafəsi, yəni fırlanma nöqtəsindən, dayaq nöqtəsindən məsafəsi L bərabərdir. Digər qüvvəmiz artıq olduğuna F1 sinus 30 dərəcə vurulsun. Onun qolu da nədir? L bərabərdir. Düzdür mü? Hüsü yox. Deməli, burada L-lər ixtisar edir. Deməli, ağırlıq qüvvəsini tapsam mən burada
nə olacaqdır? F1 sinus 30. F1 qüvvəsimizə nə vermişdi? Səhv etməmsə 150 Newton vermişdi, düzdürmü? 150 sinus 30. Onda bu nə olacaqdır? 75 Newton. Birbaşa yazıram. 75 çıxılsın. F2 qüvvəmiz nədir? 30. Bir də burada 2 var, 2-yə vururam. 75 30 45 45 2-yə vuranda 90 Newton. Cavab deyəm. Sonra baxın, növbəti məsələmiz serildə 12. Deməli, artıq bu məsələni başa düşdüksə, serildəki 12 nömrəli məsələ bizim üçün çox rahat olacaqdır. Bunu da ardına çəkək. Deməli bu blok tərpənməz, tərpənən yenə tərpənməz. Bax bu şəkildə davam edir sistem. Deməli buralar da birləşib bu şəkildə. Burada da M kütləli yükümüz var. Və burada tətbiq olunur bir F qüvvəsi. Nə deyir bizə?
Deyir, F qüvvəsi 60 Newton olarsa, düzdürmü? Bu yükün nəyin soruşurdu? Çəkisini soruşurdu. Yəni, MJ-ni soruşurdu. Yenə davam edəyək, artın yazar. Deməli, yenə burada blokların çəkisini və sürtümə nəzər alalım. Gəlin bu bloka baxaq. Bu bloka aşağı doğru neydir? 60 Newtonluq qüvvə neydir də artıq, düzdürmü? Bu bloku da 2 dəfə ip saxlayır. Deməli, hər ipə 30 Newton qüvvə düşməlidir ki, cəmi 30 ilə 30-un cəmi 60 Newton aşağıdakı 60 Newtonu tarazlaşdırsın. Deməli, bura ipə düşən gəlmə qüvvəsi olacaq 30, bura düşən gəlmə də olacaq nə? 30. Sonra bu bloku üçün baxıram. Bu bloku da aşağı doğru 30 Newton qədər artır. O 30 Newtonu da 2 dənə ip tarazlaşdırır. Hər birinə düşür nə? 15 Newton, bura 15, bura da 15. Aha, indi baxıram ki artıq eyni bir ipdir mi? Eyni bir ip boyunca bütün nöqtələrdə gərilmə qüvvəsi olmalıdır, eyni olmalıdır. Buradakı gərilmə 15 isə, buradakı da olacaq nə? 15. Buradakı da olacaq nə? 15. Buradakı da olacaq 15. Buradakı da 15, buradakı da 15. Düzdürmü? İndi mən nə edirəm? İndi mən bu blok asılan çubuğa baxıram. Baxın bu çubuğa. Bu çubuğu neçə dənə blok saxlayır? 3 dənə və hər bloku da 2 dənə qüvvə saxlayır. Düzdürmü? Yəni 2 dənə 15 Newtonluq qüvvə saxlayır. Düzdürmü? Onda baxıram ki, bu çubuğu neçə dənə 15 Newtonluq qüvvə saxlayır? 1, 2, 3, 4, 5, 6. 6 dənə 15 Newtonluq qüvvə saxlayır çubuğu. Başqa sözlə, bu yükün çəkisini, ona da qeyd edirəm P. P-ni saxlayır. Onda deməli, P qüvvəmiz burada nəyə bərabərdir? 90 Newtona bərabərdir. Davam edirəm sonra növbəti məsələ ilə. Deməli, 18 nömrəli məsələyə baxıram. C-dir 18 nömrəli məsələ. Hə, müəllimlər, baxaq C-dir 18-ə. Ümid edirəm, dərsi dinləmək davam edirsiniz. Hə. Belə bir sistem. F qüvvəsi burada 7 Newtondur. Deyək, sistemin hazırda olduğunu bilərək, K3 yayındakı bizim bak, K3 yayı bu yayı. Bu yayın səhdiyi K1-dir. Daha sonra K2-dir bu. Bu yayın səhdiyi nədir? K1-dir. K3 yayındakı, yəni bu yaydakı elastiklik qüvvəsinin qiymətini deyək hesablayın. Gəlin hesablayın. Əvvəlan yenə, bəyəxçi qayda ilə İplərdəki gəlmə qüvvələrini gəlin bölüşdürək. Bu ip aşağı doğru 20 Newton qüvvə ilə artırmı? Düzdürmü? Onda yayın bax bu nöqtəsində yaradan gəlmə qüvvəsi nə olacaqdır aşağı doğru ilə? F-ə bərabər olacaqdır. Yəni 20 Newton. Düzdürmü? Onda bu bloku aşağı doğru 2 dənə F artır. Düzdürmü? Tarazı olmaq üçün yuxarıdakı gəlmə qüvvəsi nə olmalıdır ilə? 2F-ə bərabər olmalıdır. Düzdürmü? Bu bloku 2F düşürmü gəlmə qüvvəsi? Eyni gəlmə olacağından ipin bu nöqtəsində yaradan gəlmə qüvvəsi nə olacaqdır? 2F-ə bərabər olacaqdır. 2F bu nöqtədəki gəlmə qüvvəsi olacaq nə? 4F. 4F bu ipdə yaradan gəlmə qüvvəsidir mi? Onda ip boyunca bərabər ötürüləcək və burada yaradan gəlmə qüvvəsi nə olacaqdır? 4F-ə bərabər olacaqdır mı? Onda burdan belə bir nəticə çıxır ki, mənim K3 səhdiki yayımı, bax bu yayı 4F qüvvəsi nə edir? Dartır. Ona görə də bu yayda yaranan elastiklik qüvvəsi qiyməti nəyə bərabər olacaqdır? 4F-ə bərabər olacaqdır. Yəni 4F isə o da F 20 Newton olduğunu nəzərə alsa, onda K3-cü yandan elastiklik qüvvəsi, yəni F elastiklik 3 bərabər nəyə? 4F-ə, o dediyinə 80 Newton. Sonra 19 nömrəli və sonuncu məsələmizə baxıram. C1 19 nömrəli məsələ. Aha, C1 19 nömrəli məsələyə gəlib baxaq.
Deməli, belə bir mali müstəvidir. Mel bucağını 30 dərəcə verir bizə. Burada bir F qırvası var. Burada da bir M kütləli yük var. Deyəli, mühəndis kütləli üzrə hərəkət edən 2 kilogram, kütləsi 2 kilogram olan cismi. M bərabər 2 kilogram olan cismi. 1 metr böl saniyə kvadratı təcilə yuxarı qaldırmaq üçün. Bax, bu hüküm A bərabərdir. 1 metr böl saniyə kvadratı təcilə nedir yuxarı qaldır? Yuxarı qaldırmaq üçün ipunutla tətbiq olunan bu F qüvvəsinləri soruş. Düzdür mü? Gəlin bax. Deməli, M kütləli yükə aşağı doğru nə təsir edir? MJ ağırlıq qüvvəsi təsir edirmi? Bu MJ ağırlıq qüvvəsini iki dənə proyeksiya arayacağım mən. Biri, onu mali müstəvi boyunca aşağı sürüşdürən proyeksiya, digəri də onu mali müstəviyə sıxan digər proyeksiya. Düzdür mü? Bilirəm ki, bura 30 dərəcədirsə, bura 30 dərəcə olacaqdır mı? Bax bura. Bu bucağımız da olacaqdır nə? 30 dərəcə. Buranı mən qaralayım, tam olaraq seçilsin. Bax, bu bucağımda 30 dərəcə olacaqdır, düzdür mü? Onda mən, köşəyə yazıb, tam aydın seçilsin. Deməli, emci qüvvəsidir, aha. Belə bir qüvvə çəkdik. Deməli, onda bu bucaq 30 dərəcə olduğu üçün MJ-nin 30 dərəcə olan proyeksiyası olacaqdır nə? MJ kosinus 30. 30 dərəcə. Digər proyeksiyası olacaqdır nə? MJ sinus 30. Burada MJ kosinus 30-un elə bir rolu yoxdur. Çünki MJ kosinus 30-un vəzifəsi onu dayara sıxmaqdır. Buna aşağı sürüşdürən proyeksiya hansıdır? MJ sinus 30 dərəcə proyeksiyası. Düzdür mü? Digər tərəfdə bu blok üçün baxsa, bloku bu nöqtəsində yaranan gərilmə qüvvəsi F-dir mi? F-lə qarşılıq çünki. Onda burada yaranan gərilmə qüvvəsi nə olacaqdır? F-ə bərabər olacaqdır. Onda blokun kütləsi nəzərə alınmadığı üçün, düzdür mü? Ona görə aşağı da tətbiq olunan qüvvə olmalıdır. Bu iki qüvvənin cəmi olmalıdır, yəni 2 F-ə bərabər olmalıdır, düzdür mü? Onda gəlirəm mən M kütləli yükün hərəkət həlli yazmağa. M kütləli yükə mali müstəvi boyunca yuxarı 2 F qüvvəsi təsir edir. Aşağıda MJ sinus 30 qüvvəsi təsir edir. Onda mən burada təzir istiqamətində olan qüvvə daha böyük olacağından Newton ikinci qanunu yaza bilərəm. 2 F çıxılsın, MJ sinus 30 dərəcə bərabərdir nəyə? MA yaza bilərəm, düzdür mü? Onda buradan yazıram, 2 F çıxılsın, MJ sinus 30 dərəcə, 20-ni sinus 30-a vuranda 10 bərabər MA. Yəni 2 vurulsun, 1 ilə 2 eləyir. F də vurdum alınında 6 N. Belə müəllimlər, bu yükü dərsi mən burada yekunlaşdırıram artıq. Testlərə baxdıq. Ümid edirəm, testlər sizlər üçün öyrədiniz oldu. Təbii ki, bizim vaxtımız məhdud olduğundan biz çox suallara baxmaq olardı. Yəni, amma vaxt məhdud olduğundan bir çox suallara baxsaq belə, yenə də təbii ki, sizlərin beynində qalan qaranlıq suallar da olacaqdır. Təbii ki, elə bizim onlayn dərslərimiz də bu məqsəd açılmışdır. Xatırladım ki, yəni onlayn dərslərimizin işləmə rejimi də elə bu şəkildədir. Müəllimlər sizlə ekran önündə dayanaraq öz eləyə bilmədiyiniz sualları yönləndirirsiniz bizə, yəni mənə. Mən də öz növbəmdə həmin sualları bax bu şəkildə həll edirəm və artıq ümid edirəm ki, o məsələlərə barəsində sizin tam olaraq müəyyən bir düşüncəniz formalaşır. Yəni məqsəd də budur. Mən həmişə çalışıram ki, öz dərslərdə də qeyd edirəm ki, çox məsələni əzbərləmək yaxşı metod deyildir. Məsələni əzbərləmək olmaz heç zaman. Həmişə biz çalışmalıyıq ki, məsələnin fiziki əsasını öyrənək. Yəni bu məsələdə bəlkə 2 F çıxılsın, MJ sinus 30 oldu. Başqa bir məsələdə ola bilər 4 F çıxılsın, başqa bir qüvvə. Düzdürmü? Əsas onun fizikasını bilməliyik. Məqsəd də bu olmalıdır. Yəni ölkədə fizikanın inkişafı üçün biz çalışmalıyıq ki, məsələlərə fiziki qanunların necə tətbiq etdiyimizi öyrənək. Yəni fiziki qanunlar necə tətbiq olunmalıdır? Yoxsa məsələlərin həll yolu əzbərlənməməlidir heç zaman. Məsələ əzbərlənməməlidir. Bu, qayda olaraq bilinməlidir. Digər tərəfdən, əziz müəllimlər, mənim bu yaxınlarda bildiyiniz kimi bir açıq dərsim olacaqdır
Və açıq dərsində də mən reklam olaraq qeyd eləmişəm ki, qrupda da paylaşmışam ki, mən açıq dərsində MİQ-ə hazırlaşan müəllimlərə dəstək məqsədi ilə qarşınıza çıxa biləcək bütün problemli məqamlara bir-bir toxunacağam açıq dərsində. Açıq dərsin müddəti təxminən olacaqdır 150 dəqiqə, amma tələbat olarsa o müddəti daha da uzada bilərəm. Əsas mən açıq dərsdə toxunacağam hər bir ümumi bir fizika proqramından ən çox problem yaşanan mövzulara. Bunlar hansılardır? Daha çox mənim müəllimlərlə qarşılaşdırılması məsələlərdən biri enerji saxlama qanunu məsələlərə tətbiqidir. Sonra optika məsələləridir. Optika məsələlərində ümumiyyətlə müəllimlərdə çox böyük problem var. Sonra maqnit sahəsinə aid məsələlərdir, yəni elektrodinamikaya aid məsələlərdir. Sonra elektrik sahəsinə aid məsələlərdir, bunlarda da böyük problemlər var. Mexanikada impuls bölməsində biraz problemlər var. Yəni bir sözlə hər bir bölmənin o problemli məqamlarına toxunacağam və bir də əvvəlki illərdə MİQ imtahanlarına düşən bir sıra çətin suallara izahlar gətirəcəm. Ümid edirəm ki, başladığımız bu yolda hər şey uğurlu olar və sizlərə olan köməyimizi, yəni istəyimizə nail olarıq. Belə əziz müəllimlər, dərsimizi mən burada yekunlaşdırıram. Ümid edirəm bu günləri nəsə öyrənə bildiniz. Yəni hər gün bircə bir şey belə öyrənmək bizim üçün həqiqətən çox önəmlidir. Yəni bu məqsədlə yaşamalıyıq bizlər. Sizlərin də əlavə nəsə suallarınız olarsa, sualları yenə mənə yönləndirə bilərsiniz. Təbii ki, bu mənim ekran önündə, lövhə önündə ilk bir açıq dərsimdir. Amma belə bildiyiniz kimi canlı açıq dərslərimiz olub, onlayn şəkildə açıq dərslərimiz olub. Amma ilk dərs olduğundan ümid edirəm ki, heç bir texniki qüsur olmadı. Texniki qüsurdan olsa qaçınmazdır, hər zaman olur. Amma ilk dərs olduğundan əgər olubsa da üzrlü sayasız. Amma əminəm ki, gələn dərslərdə tam olaraq yenidən bütün qüsurları aradan qaldıracaq və tam mükəmməl bir dərsi sizlərə təqdim etməyə mən çalışacağam. Sizləri maraqlandıran mövzular hansıdırsa, hansı mövzulardır, hansı suallar sizə problemli qalırsa, onları mənə yönləndirərək yönləndirə bilərsiniz və gələcək açıq dərslərimizdə mən bunu mütləq nəzərə alacağam. Və sizləri əgər belə deyim, sizlər üçün də qaranlıq məqamlar varsa, açıq dərsimə dəvət edirəm. Açıq dərsim tam olaraq ödənişsiz olacaqdır. Kimsə sizə gəlib açıq dərsdə iştirak edə bilər və öz suallarını verə bilər. Və belə. Bir daha hər birinizə minnətdaram. Videonun sonuna qədər izlədiniz. Artıq demək olar ki, 1 saat yarıma yaxını video çəkiliş gedir. Və artıq mən səhər 9-dan dərsliyəm və səhər 9-dan olan enerjim artıq tükənib və bu vaxtı da canlı şəkildə bu dərs videonu çəkdik biz. Ümid edirəm, heç bir qüsurumuz olmadı. Qüsurumuz olsa da əhv olar. Hər birinizi təşəkkür edirəm bir daha. Özünüzdən müğayət olun. Gecəniz xeyirə qalsın. Gələn dərslərdə görüşənə qədər.